Suriya Keçid Hökuməti və YPG terror qruplaşmasının başçılıq etdiyi Suriya Demokratik Qüvvələri arasında razılaşma sənədi imzalanıb. Razılaşmaya əsasən YPG dövlət qurumlarında təmsil olunacaq, eləcə də sərhəd keçid məntəqələri, hava limanları, neft və qaz sahələri və digər bütün təsisatlar dövlətin nəzarətinə verilir. 8 maddəlik razılaşmaya görə YPG Əsəd rejiminin qırıntıları ilə mübarizədə Keçid Hökumətinə dəstək verəcək. İndiki məqamda YPG-nin Suriya Keçid Hökuməti ilə razılığa gəlməsi və terror fəaliyyətinə son verməsi mövcud geosiyasi vəziyyət nəzərə alındıqda başa düşüləndi. Belə ki, Amerika Birləşmiş Ştatlarının yeni prezidenti Donald Trump artıq onlara sərmayə qoymaqda maraqlı olmadığını, əksinə Suriyadakı ABŞ qüvvələrinin çıxarıldığını dolayısıyla bəyan edib. Bəşər Əsəd rejiminin devrilməsi ilə Suriyada ciddi təsir itkisinə məruz qalan İran, Rusiya və digər dövlətlər də YPG-yə himayədar olacaq gücdə deyirlər. Xüsusən də bu məsələdə maraqlı olan və Suriyada yenidən hökumət dəyişikliyinə can atan İranın Latakiya və Tartusdakı son uğursuz cəhdləri bunu sübut edir. Başı Ukraynada qarışan Rusiya isə Suriyadakı hərbi bazalarını saxlamaq üçün Dəməşqlə danışıqlar aparır. Bütün bunların fonunda dəstəksiz qalan terror qruplaşması sonda təslim olmağı seçdi ki, bu həm Türkiyənin, həm də regionun təhlükəsizliyi baxımından böyük bir uğur hesab olunur. Suriye yönetimiyle YPG'nin anlaşmış olması kısa ve orta vade için iyi bir gelişmedir. En azından Suriye açısından baktığımız zaman Suriye'nin geleceği açısından bazı belirsizliklerin ortadan kalkması, güvenlik endişelerinin azalması açısından önemli bir gelişme. Türkiye açısından da tabii YPG'nin devlet yapısı içerisine girmesi bir ölçüde terör faaliyetlerinden kendini sıyırması anlamına gelir. Digər tərəfdən PKK terror təşkilatının lideri Abdullah Öcalanın təşkilatın ləğv edilməsi ilə bağlı bəyanatından sonra proses yeni mərhələyə qədəm qoyub. Türkiyənin təhlükəsizlik mənbələri PKK-nın təhvil verəcəyi silahların toplanacağı məntəqələrin belə müəyyən edildiyini bildirib. Həm YPG-nin Suriya hökuməti ilə razılaşması, həm də PKK təşkilatının silahlarını Türkiyəyə təhvil verməsi yaxın şərqdə yeni dönəmin başlandığını deməyə əsas verir. Uzun müddət müxtəlif tayfalar, dini icmalar, terror quruluşları tərəfindən parçalara ayrılan region Ankaranın dəstəyi ilə yenidən birləşməyə başlayıb. Üstəlik, yaxın tarixlərdə Yordaniya, Livan, eləcə də Suriya hökumətləri ilə yaxın əlaqələri gücləndirən Türkiyə rəhbərliyi yaxın şərqdəki demokratiyanı yenidən bərpa edəcək. Təbii ki, proseslərin istənilən formada davam etməsi regionda digər ölkələrin müdaxiləsini, eləcə də terror qruplaşmalarının əli ilə qan tökülməsinin qarşısını alacaq. Geçtiğimiz aylarda Irak merkezi hükümeti ve Barzani bölgesel yönetimiyle Türkiye teröre karşı birlikte mücadele etme kararı almasının devamı olarak Hakan Fidan'ın öncülüğünde Ürdün, Suriye ve Lübnan'ın da işine katarak böyle bir karar almış olmaları Orta Doğu'da bundan sonraki süreçte anayasal sistemin, demokratik sistemin hakim olacağı, aşirete, zümreye, inanç sistemine göre İngilizlerin, Fransızların hatta Amerikalıların kurmuş olduğu yapının bundan sonraki süreçte Orta Doğu'da işlemeyeceğini net bir şekilde görmek gerekir. Hadisələrin hansı formada inkişaf edəcəyini, Suriya və Türkiyənin atdığı ortaq addımların nəticələrinə yaxın tarixlərdə şahid olacağıq. Bununla belə hazırki proseslər yaxın şərqin Ankaranın dəstəyi ilə yenidən güclənəcəyini, xarici qüvvələrin oyun meydançası olmaqdan qurtulacağını deməyə əsas verir.